Təmir işləri ilə əlaqədar Hacqabul-Bəhrəmdəbə yolunun 9-cu kilometrliyində yerləşən körpü avtomobillər üçün bağlanıb. Şirvan şəhəri ərazisində Kür çayı üzərində yeni körpünün tikintisinin son tamamlama işləri ilə əlaqədar yolda nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. İşlərin keyfiyyətli aparılması üçün köhnə körpünün bağlanmasına qərar verilib ki, bu da əhalinin narazılığına səbəb olub. Yolun bağlanması ilə bağlı biz çörək aparırıq. İndi bu, heç olmasa bu çörəyə qiymət qoyub açsınlar buna, indi biz keçək ya. Namaqdama ilə bağlanıb. Dünənlə. Dünənlə. Biz 80 kilometr əlavə yol gedib gəldik. O yolda elə bir pis gündədir ki, Allahın olsun gedib gəlmək olur. Allah haqqı gedib. Hansı yoldan istifadə verib əlində hazırda? Heç bir yolda. İndi bunlar deyir ki, bizə manisiliyi var. Biz, mən dünən də bu yolu gəlib gedmişəm. Piyada, bu gün də gəlib gedirəm piyada. Onlar o yolun işləməyini heç bir manisiliyi görmədim. Yəni, asıla bilər. Öz rahatlıqları üçün deyir, nədirsə bağlayıblar belə. Əziyyətdən başqa bir şey deyil. Əziyyət, çox əziyyətdir. Çox əziyyətdir, çox. O su səpərdilər, gündə 5 dəfə 6 dəfə su səpərdilər. Səpərdilər, 1 saat oradan bıraxsınlar, 1 saat da bir yandan bıraxsınlar, işi qutarsınız. Bu da 2 dəqiqə içində bagaja qoyur. Neçə dənə xəstə var idi, bıraxdı. Uzaqdan azıb kəzən hamısı bıraxırdı. Adamın artıq nə olacaq, hamısı öz qaydasındadır. Köməlliləri hamısı dəyir. Yeni salınan körpünün yanaşma yollarında aşınma qatı vurulduğundan qeyd edilən hissədə hərəkət iyulun 18-dən 20-sinə kimi bağlı olacaq.